Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Naxçıvan Muxtar Respublikasına yeni Fövqəladə Hallar Naziri təyin olunub. Müvafiq sərəncamla General Leytinant Şamı Abdullayev Naxçıvanın Fövqəladə Hallar Naziri vəzifəsindən azad edilib. Polkovnik Şahin Mirzəyev isə Muxtar Respublikanın yeni Fövqəladə Hallar Naziri təyin olunub. Naxçıvan Muxtar Respublikasında Azərbaycan Prezidentinin səlahiyyətli nümayəndəsi Fuad Nəcəfli və Fövqəladə Hallar Naziri General Polkovnik Kəmaləddin Heydərov yeni naziri kollektivə təqdim edib. Qeyd edək ki, Mirzəyev Şahin Əyyuboğlu 16 aprel 1968-ci ildə Naxçıvanda anadan olub. Azərbaycan Texniki Universitetini bitirib. Bu vəzifəyə qədər Fövqəladə Hallar Nazirliyinin Şimal Regional Mərkəzinin rəisi vəzifəsində çalışıb. Ailəlidir, 2 övladı var. İşğal dövründə Azərbaycanın Söyüdlü, Vejnəli, Dəmirli və Qızılbulaq yataqlarının qanunsuz istismarı ilə məşğul olan xarici şirkətlərin adları açıqlanıb. Bu barədə Geoloji Kəşfiyyat Agentliyinin İdarə Heyətinin sədri Əli Əliyev jurnalistlər üçün keçirilən brifinqdə danışıb. O bildirib ki, sözgedən şirkətlər Kanadanın Sterlite Gold LTD və First Dynasty Mines, İsveçrənin Base Metals, Valix Group, Rusiyanın Geopro Mining Gold Company, İsveç və Liechtensteinli sahibkarların ortaq olduğu Ermənistanın Armenian Copper Program, Amerika Birləşmiş Ştatlarının Global Gold və Hindistanın Vedanta Resources şirkətləridir. Jurnalist Cəmil Məmmədliyə cinayət işi açılıb. Bu barədə Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Quba Regional Qrupunun baş inspektoru, polis baş leytinantı Xəyal Talıbov məlumat verib. Məmmədli Cəmil Qiyasoğlu 15 dekabr 2022-ci ildə rayon sakini Ağabalayev ilə münaqişə zamanı onun ünvanına nalayiq ifadələr işlədərək vətəndaşlar üzərində zor tətbiq etmək hədəsi ilə cəmiyyətə açıqca hörmətsizlik ifadə edən hərəkətlər edərək ona əl və ayaqla xəsarətlər yetirib. Onun anasının bədən nahiyəsinə zərbə endirməklə xuliqanlıq əməli törətməsinə əsaslı şübhələr müəyyən edilib. Cəmil Məmmədli barəsində Cinayət Məcəlləsinin 221.1 xuliqanlıq maddəsi ilə cinayət işi başlanılıb. Cinayət işi üzrə istintaq hərəkətləri aparılıb. O, saxlanılmayıb, deyə Xəyal Talıbov bildirib. Daxili İşlər Nazirliyi qeydiyyat məsələsinə aydınlıq gətirib. Nazirlikdən verilən məlumata görə son vaxtlar yaşayış yeri üzrə, o cümlədən polisin inzibati binalarına qeydiyyat və qeydiyyatdan çıxarma ilə bağlı sosial şəbəkələrdə aparılan müzakirələrdən bəzi vətəndaşlar bundan narahat olduqlarını, gələcəkdə müəyyən problemlərlə üzləşəcəklərini bildirirlər. Öncə qeyd edilməlidir ki, müvafiq məsələlərin həllində narahatlığa heç bir əsas yoxdur, çünki bu hüquqi prosedurlar yalnız qanunun tələblərinə uyğun olaraq həyata keçirilir. Belə ki, yaşayış yeri və olduğu yer üzrə qeydiyyat haqqında Azərbaycan Respublikası qanununun 10-cu maddəsinin tələbinə görə daimi yaşayış yerindən kənarda 60 gündən artıq müddətdə yaşamaq istəyən vətəndaş həmin yerə gəldikdən sonra 7 iş günü ərzində yaşayacağı ərazinin polis orqanına tələb olunan sənədlərlə müraciət etməlidir. Vətəndaş olduğu yerdən getdikdə polis orqanı onu müvəqqəti qeydiyyatdan çıxarır. Yaşayış yeri və olduğu yer üzrə qeydiyyat haqqında qanunvericiliyin pozulması isə İnzibati Xətalar Məcəlləsinin 563-cü maddəsi ilə məsuliyyətə səbəb olur. Polis, idarə və şöbələrin inzibati binalarında müvəqqəti qeydiyyatda olanların qeydiyyatdan çıxarılaraq daimi yaşayış yeri üzrə qeydiyyata alınmalarına gəldikdə isə qeyd olunmalıdır ki, bu hüquqi prosedurdur. İlk növbədə həmin şəxslərin özləri üçün vacibdir. Bu baxımdan diqqətə çatdırırıq ki, 2000-ci illərin əvvəllərində yaşayış yeri olmayan, məhkəmə qətnaməsi əsasında qeydiyyatdan çıxarılan, mülkiyyət hüququnu təsdiqləyən sənədi olmayan evlərdə yaşayan və bu kateqoriyalardan digər şəxslər polisin inzibati binalarında müvəqqəti qeydiyyata salınırlar. Lakin ötən dövrdə həmin şəxslərin bir çoxu sonradan müvafiq sənədləri olan evlərdə və ya mənzillərdə yaşasalar da polisin inzibati binalarından qeydiyyatdan çıxmaq üçün subyektiv səbəblərdən müraciət etməmişdilər. Ona görə də qeydiyyatın dəqiqləşdiyini təmin etmək, bu sahədəki pərakəndəliyi aradan qaldırmaq məqsədi ilə polisin inzibati binasında qeydiyyatda olan hər bir şəxsin uzun illər qeydiyyatda qalmasının səbəbləri faktiki yaşayış yerinin olub-olmaması araşdırılıb və nəticələrindən asılı olaraq qanuna uyğun tədbirlər görülüb. Araşdırmaları zəruri edən daha bir səbəb isə hərbi səfərbərlik, sosial müavinət, icbari sığorta,
evlənmə, boşanma və digər məsələlərlə əlaqədar aidiyyatı dövlət qurumlarından daxil olan müraciətlərə baxılarkən həmin şəxsləri tapmaqda çətinliyin yaranmasıdır. Xüsusi vurğulanmalıdır ki, vətəndaş yalnız faktiki yaşayış yeri olduqda və ya yaxın qohumlarının razılığı ilə onun yaşadığı ünvana qeydiyyata alınması mümkün olduğu halda polisin inzibati binasından qeydiyyatdan çıxarılır və dərhal olduğu yer üzrə qeydiyyata alınır. Hüquqi sənədi olmayan ünvanlarda yaşayan şəxslərin evlərinin sənədləşməsi barədə isə aidiyyatı dövlət orqanlarına müraciət etmək tövsiyə olunur, deyə məlumatda bildirilib. Ermənistan parlamentinin Şərəf Duyuran fraksiyasının katibi Tigran Abramyan öz Facebook səhifəsində maraqlı açıqlama yayıb. Erməni mediasına istinadla xəbər veririk ki, o, Ruben Vardanyan haqqında danışıb. Son günlər dövlət naziri Ruben Vardanyanın mümkün istefası kontekstində Ermənistanı Qarabağla birləşdirən dəhlizin mümkün açılması məsələsi qaldırılıb. Bu məntiqlə həm Ermənistan hakimiyyəti, həm də Azərbaycandan gələn siqnallar göstərir ki, dövlət nazirinin istefası dəhlizin açılmasına imkan yaradacaq. Ermənistan Respublikasının hətta daha çox Azərbaycanın hakimiyyət orqanlarının istəklərini bir kənara qoyaraq vəziyyətə faktiki nöqteyi nəzərdən baxmağa çalışacaq. Ruben Vardanyanın istefası Azərbaycanın yeganə istəyi və tələbidirmi və ya onun gedişi ilə bütün mövcud və qeyd olunan problemlər həll olunacaqmı? Xatırladaq ki, dəhlizin rəsmi və qeyri-rəsmi səviyyədə bağlanmasından sonra Azərbaycan onun üçün ilkin şərt kimi Gülyataq mədəninin dayandırılmasını, dəhlizin bəzi hissəsində nəzarət buraxılış məntəqələrinin yaradılmasını, Ermənistandan Qarabağa və əks istiqamətdə yüklərin daşınmasına nəzarət etmək üçün lazım avadanlıq quraşdırılmasını tələb edib. Digər tələb 44 günlük müharibədən sonra kiçik həcmdə Qarabağa çatdırılan ağır hərbi texnikanın çıxarılması ilə bağlı olub. Yəni, dəhlizin mümkün açılması ilə bağlı Azərbaycan 4-5 tələb, o cümlədən Ruben Vardanyanın istefası məsələsini irəli sürür. Bu tələblər yerinə yetirildikdən sonra da dəhlizin açılacağına zəmanət verən varmı? Xeyr, kiminsə zəmanəti varmı ki, Azərbaycanın tələbləri yerinə yetirilərsə və dəhliz açılsa belə, məsələn, 1-2 aya eyni problem yaranmayacaq, yaxud qaz, elektrik enerjisi ilə bağlı problem olmayacaq. Əlbəttə ki, yox. Seçim Qarabağın ixtiyarındadır. Onlar çətin vəziyyətdədirlər. Bu səbəblə onlara hansısa qərarlar və ya qaydalar diktə etmək çətindir. Əks halda indiki vəziyyətə ayıq başla düşünülmüş, hesablanmış şəkildə baxmaq lazımdır. Əks halda Azərbaycan elə ilkin şərtlər siyahısını açacaq. Sadəcə olaraq müqavimət göstərmək üçün resurslar qalmayacaq. Mən Ruben Vardanyanın dövlət naziri təyin edilməsi təklifinin avqust-sentyabr aylarında verildiyini, təyinatın noyabrda baş tutmasını demirəm. Qərar verənin və maraqlı tərəflərin təyinatından əvvəl hər şeyi ölçmək üçün kifayət qədər vaxtı var idi. Bu təyinatdan 2 ay sonra səbəbləri və riskləri geriyə doğru müzakirə etməyə başlamaq son dərəcə qeyri-ciddidir. Bu haqda əvvəlcədən düşünülməli idi. Qatar getdi. Vəziyyət artıq fərqlidir və mövcud reallıqların məntiqə əsasında problemlərin mümkün həlli yolları nəzərdən keçirilməlidir, deyə Tigran Abramyan vurğulayıb. Türkiyənin Mersin şəhərində hərbçiləri daşıyan avtobus qəzaya uğrayıb. TRT Haberə istinadla xəbər verir ki, avtobus qarşısında hərəkətdə olan yük avtomobilinə çırpılıb. Nəticədə avtobusda olan 3 nəfər həyatını itirib, daha 23 nəfər isə yaralanıb. Qəzadan sonra avtobusda yanğın başlayıb. Hadisə ilə bağlı araşdırma aparılır. Polşa Ukraynaya müxtəlif modifikasiyalı 260 ədəd T-72 tankı təhvil verib. Bunu Polşa prezidenti Andrzej Duda Dünya İqtisadi Forumu çərçivəsində keçirilən Avropanın müdafiəsində adlı paneldə çıxışı zamanı deyib. O, Kiyevə hərbi yardımın Ukraynanın şərqindəki çətin vəziyyətin həllində əsas element olduğunu vurğulayıb. Ukraynanın müdafiəçilərinə çoxlu sayda ən müasir silahlar göndərməyə davam etsək, Ukraynalılar Rusiyanı dayandıra biləcəklər, deyə o bildirib. Əlavə edib ki, Ukraynaya daha çox hərbi yardım göstəriləcək. Varşava Kiyevə əhəmiyyətli hərbi yardım edir, deyə Duda qeyd edib. Məlumat üçün bildirək ki, bir müddət əvvəl Polşa hökuməti Ukraynaya Leopard 2 tanklarının göndərilməsi barədə qərar qəbul edib. Ukrayna Prezident Ofisi başçısının müşaviri Aleksey Arestoviç istifa verib. O, bu barədə Facebook səhifəsində məlumat yayıb. Ukraynanın dövlət başçısı Vladimir Zelenski Prezident Ofisinin müşaviri Aleksey Arestoviçin istifasını qəbul edib. Qeyd olunur ki, yanvarın 15-də axşam Aleksey Arestoviç
Feigin Live YouTube kanalının efirində Dnepr'da yaşayış binasının bir hissəsini dağıdan raketin Ukrayna hava hücumundan müdafiə qüvvələri tərəfindən vurulduğunu və nəticədə çox mərtəbəli binanın üzərinə düşərək partladığını bildirmişdi. Rusiya onun bu səhv açıqlamasından Ukraynaya qarşı istifadə edib. Rusiya Prezidenti Vladimir Putinin mətbuat katibi Dmitri Peskov da Dnepr'dakı vəziyyəti şərh edərkən Aristovich'in sözlərindən stat gətirib. Ukrayna Silahlı Qüvvələrinin Hərbi Hava Qüvvələrinin komandanlığı Aristovich'in sözlərini tez bir zamanda təksib edərək bildirib ki, Rusiyanın atdığı X-22 raketlərini vurmaq üçün Ukrayna hərbçilərinin vəsaitləri yoxdur. Məlumat üçün bildirək ki, Ukrayna Ali Radasının deputatları Aristovich'in istefası ilə bağlı imza toplama kampaniyasına başlamışdı. Bildirək ki, Aristovich 1975-ci il avqustun 3-də Gürcüstanın Siteli-Sikaro bölgəsində anadan olub. 2020-ci il dekabrın 20-sindən Ukrayna Prezident Ofisi başçısının müşaviri vəzifəsində işləyirdi. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə yanvarın 18-də Bakıda və Abşeron yarımadasında buludlu hava şəraiti üstünlüyü təşkil edəcək. Bəzi yerlərdə zəif duman və çiskin olacağı ehtimalı var. Şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-6, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 773 mm civə sütunu, nisbi rütubət 75-85% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Bəzi yerlərdə ara bir duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 6-10 dərəcə isti, dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti olacaq. Gecə və səhər dağlıq rayonlarda yolların buz bağlayacağı ehtimal olunur. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.